Jeep 70 yıl önce el çatmaz yerlere yol açtı. O, birinci olmak için yarandı. Jeep, macera ve azadlık simboludur. O güclü, insanların hayat tarzının bir hissesidir. Jeep, fərqlənməyi bacaran ve kütleden seçilen insanların avtomobilidir. Biz tarixin çətin dövründə unikal bir avtomobil yaratdıq. Bugün də yaratmağa davam edirik. 70 il öncə olduğu kimi. Əfsanəvi Jeep artıq Azərbaycanda. Jeep. İlk, tək.